Ötən gün Moskvada keçirilən Karate 1 Premier Liga turnirində qələbəsi ilə bizi sevindirən Rafael Ağayev ölkəyə geri dönüb. 75 kilogram çəki dərəcəsində çıxış edən karateçi Mərakeşdən Yasin Sekuri, İspaniyadan Rodrigo İbanez və Slovakiyadan Matus Leskovskini eyni, yəni 1-0 hesabı ilə məğlub edərək yarım finala yüksəlib. Rafael bu raundda İranlı Bəhmən Əskərini 2-0 hesabı ilə üstələyib. Final döyüşündə onun rəqibi Qazaxıstandan Yermək Aynəzər olub. Ağayev bu qarşılaşmada da qalib gəlib. Beləliklə, 5 qələbə qazanan təmsilçimiz yarışın qızıl medalını yələnib və fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Artıq dəfələrlə nə qədər yarışlar görmüşəm. Bu il mənim üçün daha önəmli illərdən biri idi, çünki bildiyiniz kimi karate yay olimp oyunlarına düşür və gələn bizdə 2020-ci ildə Tokyoda keçiriləcək olimp oyunlarına hamısı bu yarışlar onu göstərir ki, xal qazanmaq lazımdır, lisensiya qazanmaq lazımdır. Və artıq ki, bu il 4 dənə finalı məğlub olmuşdum və 2 yarışda 3-cü olmuşdum. Bu mənim bu il olaraq 1-ci iç qızıl medalımdır. Ona görə çox sevindim. Xatırladaq ki, Karate 1 Premier Liga turnirləri seriyasından mövsümün 6-cı mərhələsində 85 ölkədən 642 karateçi yarışıb. Yəni, ola bilər, bu gün qızıl oldu, ayaq yeri qoymuram. Gələn yarışımız Madriddədir, ay yarım sonra. Orada gümüş ola bilər, ola bilər, heç yer tutmaya bilərəm. Çünki mən bunu həm bütün xalqımıza demək istəyirəm, həm də bütün insanlara demək istəyirəm ki, biz də robot deyilik, biz də insanıq, udu və uduzmağı bacarmalıyıq. Profesional idmançılar necə yüksək olurlarsa, bir o qədər də yerə düşməlidirlər ki, yuxarının ləzzətini bilsinlər. Rəfiqə Əziz, Hüseyn Həsənov, Baku TV.